Salam olsun hamıya. Çoxdandır sizə həyatın viranı mənzillərdən təqdim eləmirəm. Bugünkü gördüyünüz mənzil həmən onlardandır. İki otaq, sahəsi 90 kvadrat metrlik mənzilin hal-hazırda dəhliz hissəsindəyik, koridor. Bina 28 may metrosunun ikinci çıxışının düz qarşısında yerləşir. 28 Park Residence. İki pəncərəli, kvadrat formasında və eyvanına çıxışı olan gözəl qonaq otağı. Nəzərinizə çatdırım ki, videoda gördüyünüz bütün mebellər hamısı qiymətə daxildir. Geniş yataq otağı, pəncərəsi vitrindir. Hər otaqda və mətbəxdə kondisioner quraşdırılıb. Buranın da mebeli tam yığılıb. Mətbəx qonaq otağının düz yanında yerləşir. Ümumi eyvana çıxışı var. Bütün texniki avadanlıq da hamısı quraşdırılıb. Baxışını da sizə göstərim, əziz müştərilər. Şəhər istiqamətində və dənizdə görsənir. Hamam otağı, sanitar qovşağı, dəhlizdə yerləşən camaşır otağı.